Yanvarın 7-si Gəncə şəhərində Daşkəsən rayon sakini 2003-cü il təvəllüdlü Zamir Rızayevin üzərində zorakılıq əlamətləri olan meyit aşkarlanıb. Doğru Xəbər Azərbaycan bildirir ki, polis əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri ilə qətli törətməkdə şübhəli bilinən Gəncə şəhər sakini 17 yaşlı şəxs saxlanılaraq istintaqa təhvil verilib, faktla bağlı araşdırma aparılır. Gürcüstanın Qardabani bələdiyyəsinin Qara Təhlə kəndində baş verən mübahisə bir nəfərin ölümü, 4 nəfərin ağır xəsarət alması ilə nəticələnib. Aktual G xəbər verir ki, hadisə yanvarın 5 axşam saatlarında kənddə keçirilən toy mərasimi zamanı başlayıb, daha sonra kafedə davam edib. Məlumata görə Fail Əliyev və Aydın Məmmədov adlı şəxslər arasında yaranmış mübahisə fiziki qarşıdurmaya çevrilib. Daha sonra Məmmədovun övladları Əliyevin evinə hücum ediblər. Qarşıdurma zamanı Fail Əliyevin oğlu 3 nəfəri bıçaqlayıb. Xəsarət alan şəxslər ərazini tərk edərkən avtomobillə Əliyevin üzərindən keçiblər. Nəticədə o hadisə yerindəcə ölüb. Yaralanmış digər şəxslər Rustavidəki xəstəxanalardan birinə yerləşdirilib. Faktla bağlı Gürcüstan Cinayət Məcəlləsinin 19-109-cu qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi açılıb, istintaq aparılır. Qazax rayonu Xanlıqlar kəndi ərazisində yanacaq daşıyan avtomobildə yanğın baş verib. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, baş vermiş yanğın Nazirliyin qüvvələri tərəfindən ətrafa yayılmasına imkan verilmədən söndürülüb. Yanğın nəticəsində yanacaq daşıyan avtomobilin yanan konstruksiyaları yanıb, bir nəfər həyatını itirib. Yaxınlıqdakı yanacaq çənləri yanğından mühafizə olunub. Baş Prokurorluğu Mətbuat Xidmətindən bildirilib ki, Qazax şəhər sakini 1994-cü il təvəllüdlü Şəmli İbrahimovun Qazax neft baza sahəsinin həyətində MAN markalı avtomobildə baş vermiş partlayış nəticəsində ölməsi faktı üzrə Qazax rayon prokurorluğunda araşdırma aparılır.